Ermənistanda etiraz aksiyalarına toxunsaq, onda hal-hazırda xüsusən də qeyd olunur ki, İrəvan gümrü hissəsi bağlanıb, Bəli. Yol bağlanıb və digər tərəfdən İrəvan Mehri və İrəvan Göyçə istiqamətində də yolların bağlandığı bildirilirdi. Biz Ermənistanda hakimiyyət tərəfindən bəzi bu etirazçıların saxlanıldığının şahidi oluruq. Onda Ermənistanın sülhdə davamlı mövqe nümayiş etdirəcəyini görə biləcəyikmi? Yaxud da bu etirazların yatırılması, onların qarşısının alınması Ermənistan hakimiyyəti üçün çətinmi olacaq, yoxsa bu çünki bəzi qüvvələr var ki, onların məhz bu etirazlardan elə Paşinyan hakim dairələrində əlinin olduğu deyilir. Ermənistanın əslində konkret mövqeyi bu məsələdə necədir? Möhtərəm cənab prezident, bir neçə gün qabaq ADA Universitetindəki beynəlxalq forumda ifadə etdi ki, biz əgər görsək ki, ermənilər hansısa terminlərə və s. və əlaxır o həmin o terminlərdə ilişib qalacaqsa, deməli ermənilər vaxt qazanır və yenidən silahlanma prosesinə başlayıb. Və mən sizə deyim, bugünlərdə Paşinyanın da bir hərbi balansla bağlı bir çıxışı olmuşdur. Bu da narahatlıq və bölgədə təhdid doğuran çıxışıydı. Amma istənilən halda son nəticədə Ermənistan bugün əgər aksiyacılarla bağlı konkret addımlar atırsa, tədbirlər görürsə, bu özlüyündə adekvatdır və bölgədə sülhə sabitliyə xidmət edən addımlardır. Həmin aksiyacıların heç bir Ermənistan nə müstəqilliyi, nə ərazi bütövlüyü, nə digər beynəlxalq hüquq çərçivəsində haqları ilə bağlı mübarizə aparmırlar. Onlar konkret olaraq, qızışdırılaraq bölgədə sülhə sabitliyə mani olmaq üçün ortaya çıxan destruktiv qüvvələrdir və Paşinyan da addımlarını atır. Və digər tərəfdən nəzərə alaq ki, artıq beynəlxalq, bəzi beynəlxalq insan haqları təsisatları Ermənistanı bu addımlarda qınamağa başlayıb. Baxmayaraq ki, bundan öncə Paşinyan jurnalistləri də həbs etdirirdi, bundan başqa günahsız insanları, özünü, rəqiblərini də sözün əsl mənasında siyasi səhnədən silirdi. Haradaydı Avropa təsisatları? Deməli, indiki məqamda Paşinyan aksiyalara qarşı qəti davranmaqla əslində Avropanın damarına basır. Yəni, Avropa bu bölgədə qarışıqlığın olmasını arzulayır, delimitasiyanın baş tutmamasını arzulayır kollektiv qərb. Paşinyan isə indiki məqamda məcbur qalaraq, Paşinyan həmin Qarabağ Ermənistandır nöqtə deyən adamdır. Onu Cənab İlham Əliyev bu reallığa gətirib. Məhərbi siyasi reallığı yaradan Azərbaycandır. İndi bu mənada qərb artıq öz xislətini ortaya qoyur. Bu mənada əlbəttə qərb Ermənistan müəyyən mənada biz nifaqını görə bilərik, hansısa formada təsirini görə bilərik, Ermənistanda hətta hakimiyyət dəyişikliyi filan bunlara qədər gedə bilər. Amma nəticə nədir? Nəticə odur ki, Azərbaycan artıq elə bir reallıq yaradıb ki, Ermənistanda hakimiyyət hətta bundan sonra daşnaqlar belə gəlsə, heç kim Azərbaycanın yaratdığı bu reallığı dəyişə bilməz. Bəli, proses pozula bilər, hansısa sülh istiqamətində əldə etdiyimiz uğurlar aradan çıxa bilər əgər o ssenarilər inkişaf etsə, amma son nəticədə Azərbaycan maraqlarını heç kim təhdid edə bilməz. Bunu açıq şəkildə Azərbaycan dövlətinin başçısı da əvvəlcədən bəyan edib.